İranın Ermənistanda konsulluğu, Azərbaycanın İsrail'de səfirliyi açılmaq üzrədir. Ve İsrail səfərdə olan Xarici İşlər Naziri Ceyhun Bayramov deyib ki, Azərbaycan-İsrail münasibətləri üçüncü tərəfə, üçüncü ölkələr qarşı yönəlməyib. Sizcə İsrail'le əməkdaşlıq Azərbaycan üçün İran təhlükəsini azaldır ya artırır? Sevinç Hanım, əvvəlcə dəqiqləşdirmək istəyirəm ki, açığı Azərbaycan-İran arasındakı son aylarda istifadə olunan bu sərt ritorika şəxsən məni narahat edir. Olduqca aqressiv bir ritorika var və bunu demək lazımdır ki, təşəbbüs bir qayda olaraq belə bir aqressiv ritorikanın yaranmasında təşəbbüs əsasən məhz İrandan gəlir, Azərbaycan tərəfi də cavab verir. İndiki halda da İranın quru qoşunları komandanının həm IŞİD-la bağlı dediyi, həm İsraillə bağlı dedikləri bunlar əlbəttə ki, həqiqətə uyğun deyil və Azərbaycan Müdafiə Nazirliyinin əlbəttə ki, cavab verməsi lazım idi və o cavab da verilib. Amma biz düşünməliyik, biz hara gedirik? Bu şəkildə, bu sərt ritorikanı dırmandıra-dırmandıra biz hara gedirik? Məncə bu barədə təbii ki, daha çox aqressiv bəyanatları verən və hərəkətləri eləyən İran tərəfi və eyni zamanda Azərbaycan tərəfi də düşünməlidir. Çünki bilirsiniz, biz həddindən artıq həssas bir bölgədəyik. Mən bəzən şübhələnirəm ki, deyəsən, regiona rəhbərlik eləyənlər bunu unudurlar. Faktiki, hal-hazırda biz bir sürünən və belə deyək də bir hibrit formada həyata keçirilən üçüncü dünya müharibəsini yaşayırıq. Çünki Rusiya-Ukrayna savaşı və ətrafında baş verənlər, o cümlədən İranın ətrafında baş verənlər sonuçta yeni bir dünya düzəni gətirib çıxaracaq. Yəni bu iki dövlət arasındakı məsələ deyil. Dünyadakı düzən dəyişirsə, deməli ənənəvi formada birinci, ikinci dünya müharibəsində olduğu kimi getməsə də, faktiki baş verən dünya müharibəsinə bənzər bir prosesdir. İndiki müasir dövrün hibrid müharibələri elə belə olur. Yəni bizim ətrafımızda bir ölkə tam bu müharibənin mərkəzindədir, Rusiya. Artıq çox ciddi şəkildə bu böyük hərbi konfliktin əsas mərkəzi simalarından biridir. İran da hər zaman belə bir savaşın tərəflərindən biri ola bilər. Həm Rusiyaya kömək etdiyinə görə, həm nüvə silahı yaratmaq istəyinə görə və həmin nüvə silahının yaranmağına ABŞ və İsrailin imkan verməyəcək bəyanatı olduğuna görə, deməli bizim iki qonşumuz real olaraq o isti qaynar müharibənin iştirakçısı ola bilər. Ona görə də biz çox məsuliyyətli olmalıyıq. Və o müharibənin bizə sıçramaması bir milli təhlükəsizlik məsələsi olmalıdır. Ona görə də hesab edirəm ki, bu barədə düşünmək lazımdır. Diplomatiya bundan ötürüdür ki, gərgin məsələlər diplomatik yollarla öz həllini tapsın. Mən bir daha vurğulayıram ki, əlbəttə ki, bu daha çox bu aqressiv xətt İrandan, İran dövlət rəhbərliyindən, onların ayrı-ayrı rəsmlərindən gəlir. Amma eyni zamanda bizi də tam məsuliyyətdən azad eləmir. Əlbəttə cavablar verilməlidir, amma cavablar verilən zaman diplomatiya imkanlarından da istifadə olunmalıdır ki, bizim ərazimizə müharibə sıçramasın. Bax, mən bunu çox açıq bəyan edirəm. Azərbaycan hakimiyyətinin də məsuliyyəti var ki, baxmayaraq ki, aqressiya təşəbbüskarı qonşudan gəlir, amma biz də əlimizdən gələn hər şeyi eləməliyik ki, biz daha bir savaşa meydan olmayaq. Biz balaca 3 milyonda olmayan əhalisi Ermənistanla savaşın nə qədər məhrumiyyətə səbəb olduğunu yaşamış bir millət. Bizə hansısa bir hərbi gərginlik mərhələsinə Azərbaycan-İran münasibətlərinin keçməsi heç lazım deyil. Və həm də ona görə ki, bunu da açıq mən ifadə eləyəcəm. Bilirsiniz, çox təəssüf ki, Azərbaycan-İran münasibətlərinin gərginləşməsindən hər iki ölkədə azərbaycanlılar zərər görür. Deməli, İranın Azərbaycanda müəyyən nüfuz dairəsi var. İnanc təbliğatı ilə, ən müxtəlif başqa işlərlə özlərinə tərəfdarlar toplayıb. Və yəqin ki, müəyyən bir azərbaycanlıları, hətta xüsusi xidmət orqanları ələ alıb. İndi biz onlara qarşı hal-hazırda müəyyən tədbirlər görürük. Biz deməli bilmirik ki, nə qədər əsaslıdır o tədbirlər. Çünki həm ola bilər doğrudan da Azərbaycanda İranın
həmin o təhlükəsizlik şəbəkəsinə qoşulan insanlar, amma olmaya da bilər. Biz tərtər cinayətlərinə şahid eləmiş insanlarıq. Biz Tofiq Yaqublu öz-özünü deyib, deyən hüquq mühafizə orqanlarını yaxşı tanıyırıq. Deməli, bu tərəfi də var məsələn. Deməli, biz çətin vəziyyətdə qalırıq və ona görə də açığı dövlətin bu hazırki qlobal maraqları qarşısında biraz da bu məsələdə demək istər-istəməz adekvat reaksiya göstərə bilmirik. Çünki dövlətin maraqlarının da zərər çəkməsini heç cür istəmirik bu məsələlərlə bağlı. Amma bəs o tərəfə baxalım, indi ərazinin o tərəfinə baxalım, İran ərazisində nə baş verir? İran qəsdən Azərbaycan-İsrail yaxınlaşmasını özünün təbliğatında bir nömrəli məsələyə çevirib ki, İranda yaşayan 10 milyonlarla azərbaycanlını Azərbaycan təəssübkeşliyindən məhrum eləyə bilsin. Onlara bu təbliğat daha çox onlara yönəlib ki, yəni güya bizim Azərbaycan Respublikası ilə problemimiz yox idi. Onlar İsrail ilə iş birliyi içində olduğuna görə, baxın, o quru qoşunları komandanı onu deyir ki, güya bizim ərazimizdə İsrailin nələri var, nələri var və s. O təbliğat ona görə qurulub ki, deməli, İranın daxilində yaşayan, İran vətəndaşı olan 10 milyonlarla bizdən, bizim kimi Azərbaycanlı olan bizim soydaşlarımız Azərbaycan Respublikasını müdafiə edə bilməsinlər. Onların əlindən sanki o ideoloji silahı almaqdan ötürü bu məsələni şişirdirlər. Ona görə də və onlara təzyiqlər artır. Baxın, deməli, indi Azərbaycanla İran arasında gərginliyin artması o tərəfdə də Azərbaycanlılara qarşı İran rejiminin repressiyalarını artırır. Çünki Azərbaycan Respublikasını az qala təbliğatlarında düşmən kimi təqdim edirlər. Və Azərbaycanla əməkdaşlıq da onların nəzərində artıq çox belə deyək də qanunsuz bir əməl kimi təqdim olunur və Azərbaycan milli fəallarına qarşı daha dözülməz bir atmosfer yaradılır. Və buna görə də açığı hesab edirəm ki, hələ bu, hələ isti bir şükürlər olsun ki, isti bir savaş yox, hərbi qarşıdurma yox, indidən hər iki tərəfdə Azərbaycanlılar zərər görür. İndi siz təsəvvür eləyin, təsəvvür eləmək belə çox pisdir. Bizim aramızda hansısa bir hərbi gərginlikdən söhbət getsə, o zaman nələr baş verə bilər? Ona görə də hesab edirəm ki, çox məsuliyyətli davranmaq lazımdır və bu baxımdan hesab edirəm ki, Ceyhun Bayramovun İsrail ilə Azərbaycan arasındakı əməkdaşlıq üçüncü dövlətə qarşı deyil tezisi davam etdirilməlidir dövlət tərəfindən. O tezis davamlı şəkildə təşviq olunmalıdır. Yəni, İran hakimiyyətinin xüsusən İranda yaşayan Cənubi Azərbaycanlı soydaşlarımızı tərk silah eləməsinə imkan verməməkdən ötürü çox aydın şəkildə ifadə edilməlidir ki, bəli, Azərbaycan İsraillə əməkdaşlığı eləyir, bizim qarşılıqlı maraqlarımız var. Məsələn, bizim marağımız odur ki, biz İsraildən silahlar alaq. Biz kiminlə savaş halındayıq ki, bizim hələ Ermənistanla aramızda sülh yox. Biz 2-ci Qarabağ savaşında İsraildən aldığımız silahlardan kimə qarşı istifadə eləmişik? Ermənistana. Başqa bir üçüncü dövlətə qarşı istifadə eləməmişik ki. Və biz bu əsasla İsraildən yenə də bundan sonra da müasir silahlar almaq istəyirik. Hərbi sənaye kompleksimizi qurmaq istəyirik. Bu bizim legitim hüququmuzdur. Amma biz bunu üçüncü bir dövlətə qarşı etmirik. Bunu deməkdən çəkinmək lazım deyil. Buna xəsislik eləmək lazım deyil. Dövləti qorumaq lazımdır hər hansı bir aqressiv hərəkətlərdən. Bəli, mən istisna eləmirəm ki, İranda ən azı müəyyən dairələr düşünür ki, biz onsuz da o və ya bu şəkildə hərbə girməli olacağıq. Bəlkə də bizimlə hərbi münaqişəsi ola biləcək dövlətlərinin içində ən zəifi Azərbaycan olar. Ona görə də biz elə buranı qabardaq, bura ilə hərbi qarşı durmaya gedək. Bunu düşünən insanlar yəqin ki, İran rəhbərliyində var. Mən ona görə də İran rəhbərliyində məsuliyyətli olmağa çağırıram ki, elə deyil. Sizin o zəif gördüyünüz Azərbaycan əvvəla elə zəif deyil. İkincisi də ki, siz onsuz da sizə qarşı dünyanın böyük bir koalisiyası var. Azərbaycanın da Türkiyə kimi çox yaxın müttəfiqi var. Ona görə də əlavə bir konfliktə girmək Azərbaycanla heç sizə sərf eləməz. Ona görə də hesab edirəm ki, İran rəhbərliyi də bu rütorikadan imtina eləməlidir. Azərbaycan tərəfi də çalışmalıdır ki, diplomatik vasitələrdən istifadə etməklə indiki söz gərginliyini daha ciddi gərginliyə çevirməsinin qarşısı alınsın.